Aha, indi bir məsələ də var, buna paralel bir məsələ var ki, o demək sənədsiz evlərə qeydiyyata düşmək də çətindir. İndi bu məsələ ilə bağlı Daxili İşlər Nazirliyinə Nurlan müəllim qoşulur xəttə. Nurlan müəllim, eşidirəm sizi. Hər vaxtınız xeyir. Xoş gördük. Mən bilən bir yaxşı xəbər var bu məsələ ilə bağlı. Qeydiyyatsız ev, daha doğrusu sənədsiz evlərin sakinləri, kimi ki qeydiyyatı yoxdur həmin o evlərə, kim ki havada qalıb, onların qeydiyyatı deyəsən asanlaşdırılır. Bəli, elədir və vətəndaşlar yaşayış yerləri üzrə qeydiyyat məsələləri ilə bağlı hazırda asan xidmət mərkəzlərinə müraciət edə bilərlər. Bundan başqa şəxsiyyət vəsiqəsinin etibarlıq müddəti bitən, 18 yaşı tamam olan vətəndaşların yeni sənədlərlə bağlı müraciətləri də qəbul edilir. Ulvira xanım, müəyyən edilən müddət ərzində sorğular da cavablandırılır. Burada əsas məsələ vətəndaşların qeydiyyatı ilə bağlıdır ki, bunu da hər bir bu istiqamətdə çətinlik çəkən hər bir vətəndaş yaxınlaşa bilər asan xidmət mərkəzlərinə, yaşadığı yerlər üzrə asan xidmət mərkəzlərinə yaxınlaşa bilərlər və müvafiq sənədləri təqdim etməklə qeydiyyata alma bilərlər. Müvafiq qaydada qeydiyyat prosesi həyata keçirilir və hər bir vətəndaş, Azərbaycan Respublikasının vətəndaşı yaşadığı yer üzrə qeydiyyata alınır. Hətta evi, yaşadığı ev, adına olan ev və yaxud da ki, yaşadığı ev sənədsizdirsə də? Ulvira xanım, burada sənədlər təqdim olunandan sonra müvafiq dövlət qurumları, eləcə də Daxili İşlər Nazirliyi tərəfindən müvafiq araşdırmalar aparılır və araşdırma nəticəsindən haldan asılı olaraq həmin vətəndaşın birmənalı olaraq qeydiyyatla bağlı məsələsi tam həllini tapır. Yəni, bir də verim sualı, sənəd ev, yaşadığı evin sənədi yoxdursa da, çıxarışı yoxdursa da, həmin evə qeydiyyata düşə bilir? Həmin vətəndaş müvafiq sənədləri təqdim edir. Əgər vətəndaşın olduğu, yaşadığı yerdə həmin evin müvafiq sənədi yoxdursa, yaxınlaşır asan xidmət mərkəzinə, o həmin evdə müvafiq sənədin olub-olmamağını, yaxın qohumlarının da evlərində olan müvafiq sənədin olub-olmamağını təqdim edir, yəni bildirir. O araşdırma aparılır. Həmin məsələ ilə bağlı araşdırma yekunlaşandan sonra müvafiq dövlət qurumları tərəfindən qərar qəbul edilir ki, həmin vətəndaş birmənalı olaraq qeydiyyata alınır. Yəni, araşdırma aparıldıqdan sonra o qısa bir müddət ərzində həyata keçirilir və həmin şəxs müvafiq qaydada qeydiyyata alınır. Nurlan müəllim, təşəkkür edirəm zənginizə görə. Minnətdaram qoşulduğunuz xəttə. Ola mı? Bəli. Bu vacib bir sualdır. Əgər mümkünsə, Nurlan müəllim sizi dinləyirsə. Aha, xəttədirsə əgər. Hə, buyurun. Demək, çox sayda insanlar var ki, evlərini satıblar, evləri yoxdur. Yəni, bu adamın sənədsiz bir evi yoxdur. Əvvəllər polis qeydiyyatındaydılar. Onlar da qeydiyyatdan çıxarıldı. Evi olmayan insanlar, qohumlarının da evi və yaxud varsa qeydiyyatı almır. Evi olmayan insanların qeydiyyatı necə olacaq? Məsəl üçün, daha əvvəl belə bir praktika vardı ki, rayon polis idarəsində qeydiyyata düşürdü. Bu, bərpa olunacaq mı? O, bərpa olunub zaten. Yox. O məsələ ilə bağlı hazırda ərazidə polis orqanlarında işlər aparılır və asan xidmətə müraciət etməklə. Əgər, məsələn, siz Binəqədi rayonunda yaşayırsınızsa və müvafiq qeydiyyat, ümumiyyətlə, müvafiq sənədi olmayan eviniz Binəqədi rayon ərazisində yerləşirsə və siz də qeydiyyata alınmamışsınızsa orada, müraciət edirsiniz ərazi üzrə polis orqanına, həmçinin ərazi üzrə asan xidmət mərkəzinə, asan xidmət mərkəzində müvafiq dövlət qurumunun pəncərəsinə yaxınlaşmaqla sənədləri təqdim edirsiniz və araşdırma nəticəsində o müəyyənləşəcək ki, siz hara, necə qeydiyyata düşəcəksiniz. Aydındır. Təşəkkür edirəm, Nurlan müəllim. Təşəkkür edirəm. Bir mənalı olaraq siz qeydiyyata alınacaqsınız. Bir mənalı olaraq qeydiyyat alınır. Təşəkkürlər Nurlan müəllim zənginizə görə, efirə qoşulduğunuza görə, demək, Daxili İşlər Nazirliyinin mətbuat xidməti çevik işdir və hər zaman geri dönüş edir. Demək, bizim vətəndaşımız yaxınlaşır asana,
ya asan həmin o evə qeydiyyat alacaq, yaxud da ki rayon polis idarəsinə.